Muğam mənim üçün bu aləmin, bu sənətin, bu mənəviyyətin adıdır. Həm mənəvi, həm maddi yaşamağımın bir adıdır. Bu bir fəlsəfi musiqi olduğuna görə, bu insanın Allah'a aparan, təmizliyə aparan bir yol olduğuna görə bu adı məqamdır. Məqam və bizdə muğamat deyirlər, məqam deyirlər. Ta qavalı əlimə almayana qədər mən çox zülümlər çəkirəm. Hətta özümü danlayıram, mən nə işim var burada? Çünki səhnə ayrı bir aləmdir ki, artıq mən çox olmuşam orada, mən artıq rahatam. Onu kim deyirsə, məni gəlir səhv edir. Hər an ora bir can vermə məqamıdır, ora bir imtiham məqamıdır. Ta dəfi alıb əlbə bir musiqini başlamayana qədər nə onun səndən xəbəri var, nə də sənin özündən xəbərin var. 10 dəqiqədən sonra musiqiçiləri də mən hiss eləyəmişəm, özüm də artıq görürəm ki, bu aləmdən çıxdıq. O bir eşq aləmdə, bir əhval ruhəli bir aləmdir ki, orada səhv ola bilmir. Sənin səsin var, yoxdur. Bu aləm özü sənə bir kömək eləyir, o pillələri, o səsləri tutmağa, o aləmə getməyə, o aləmdə əhval ruhəni açmağa və musiqini xırdalamağa ilahi eşq deyirlər. Xanəndə birinci gecə gündüz örgənməlidir. Mən də örgənmişəm, bütün sənətkarlarımız da bir-birini örgənir. Örgənəndən sonra öz zövqünə qatmalıdır. Çünki özü zövq almalıdır ondan. Nəinki tamaşaçı üçün yox, o ayrı bir məsələdir. Amma o adam ki, qapılır özünə, orada artıq insanlar, ay bunun xoşu gələcək, ay bunun acığı gələcək, o şeylər hamısı olur kənarda. Ancaq sən olursan, bir sənət olur, bir də Allaha yalvarmağın, Allahın köməyi. Onda sənətkarlıq ortaya çıxacaq.